Kanalımıza müracaat eden Lamiye Gulayeva bildirir ki onun evi 2 il yarım bundan önce elektrik nakillerinde yaranmış kısa kapanma nəticəsində yanıb. Rayon icra hakimiyyətinə müracaat edən həmsöhbətimiz ona kömək olunmadığını bildirir. Bir neçə müddət başqa evlərdə yaşayan Lamiyə xanım oğlu ilə birlikdə işləyib, yanmış evinin 3 kvadratını tikib və yatmaq da daxil olmaqla bütün günlük ehtiyacını həmin 3 kvadratlıq evdə etmək məcburiyyətində qalıb. Başqa vətəndaşlar kimi iş yerini itirən həmsöhbətimiz dövlətdən və imkanlı Azərbaycan şəxslərindən kömək istəyir. Bu evdə neçə ildir yaşayırsınız? 9 ildir. 9 ildir yaşayırsınız. Yanğın nə vaxtı baş veribdi? 2 il yarım bundan qabaq, aprelin 14-ü günü, səhərə yaxın. Yox, heç nə çıxardı, yanğın zamanı heç nə çıxarda bilmədik. Evdən? Bəli, evdən heç nə çıxarda bilmədik, elə anam uşaq gözümüzü gücündən atdıq çölə. Bundan sonra, yəni üzərindən bir müddət keçəndən sonra siz deyirsiniz ki, icra hakimiyyətinə müraciət elədiniz. Ev yandı, bir 10-15 gün sonra getdim. Getdim, birinci gün qəbula düşməkdən, o da nəsə birinci gün almadı, ikinci gün. Getdim yenə, dedilər ki, bura bazardır sizin üçün. Dedim, heç olmasa bir şiferə köməkli elində, şiferinin bir pəncərdə, yəni bir otağım, heç olmasa girin. Dedilər, bura bazardır, da getmədim. Sonra getdim bələdiyə. Bələdiyə dedi ki, get 2-3 gündən sonra gəl. Getdim, 2-3 gündən sonra getdim, orada dedilər ki, biz eləcək gəlmişik, də iclas elədik, sizə 100 manat pul ayırmışıq. Mən dedim ki, mən 100 manatı nə alacağım, şiferi alacağım, simit alacağım, istəmirəm, götürmədim. Və götürmədiniz, ondan sonra da heç bir köməkdik? Yox, yox, heç arada heç getmədim, heç köməkdik, yarı gedim. Bildirdiniz ki, bəhs söhbət əsnasında ki, öncələr işləyirdiniz, oğlunuz da sizdə, yəni bu pandemiyadan qalmaq. Bəli, bəli, işləyirdi. Təxmini sizə nə qədər zərər deyib ümumi olaraq? Ümumi olaraq, nə bilim, əşya ilə zaten bir yerdə. Əşya ilə bir yerdə, yəni ümumi olaraq? 20 minlə çox olar. Ziyan deyil. Yox, bu köməkləyir. Əvvəl özüm toğuq işinə də baxırdım. Belə saxlayırdım, qonşu kəsirdim, apam şəhərdə yerlər var, daha satırdım. Onun hələlik indi bir adam var, panikdə işləyir, sağ olsun, o mənə yardım eləyib. Yəni belə də, qonşunun şeyinə. Qonşu köməkli eləyir, sağ olsun, da adı çəkə bilmirəm. O adam köməkli eləyir produktuma. Hərə də bir şey verirəm, televizoru biri verib, stolu biri verib, hərə bir şey verib. Və belə deyək də, insanların köməkliyindən ayaq üstə durmağa bazarsan hazırdır. Oğlumu belə yiyib burdan salıram, özüm də oradan balacaqdır, neyim? Gediş-gəlişə, nə bilim, girib-çıxmağa manisə edilmir. Törətsə də, neyim bə? Yeməyimiz də burada pişirirsiniz, qalmağımız da. Hamısı, içməyimiz də burada, yeməyimiz, hər şey, yatmağımız da, durmağımız da, hamısı. Mən xalqdan köməkli istəyirəm. Deyirsiniz ki, yəni usta? Kimin nə imkanı? Heç olmasa, mən valla heç nə istəmək. Bir şifir məhə vursunlar, bir də qazma, bir otanda polon çəksinlər. Başqa heç nə istəmək. Aitim yoxdur. Dövlət idarələrinə inanmırsınız? Yox, inanmıram. Ona görə də xalqdan kömək istəyirsiniz? Bəli. Ki, ən azından evin təmirini? Bəli. Azərbaycan oğlanlarından, mərd oğlanlarından kömək istəyirəm. Bir əlaqə nömrəsi verin. Ya oğlunuzun, ya özünüzün ki, kimlərsə sizinlə əlaqə yarada bilsin, danışarsın. Verin, buyurun, buyurun. 077-324-58-68. Bu nömrəyə nə əlaqə saxlasın? Bəli. Xahiş edirəm Azərbaycan xalqından. Çox xahiş edirəm, mənə köməkli eləsinlər. Bir dənə başqa heç nə istəmirəm. Nə deyiş, nə valla, heç nə. Bir dənə şifir, bir pol, bir də qaz, su. Hə, qaz da yoxdur bizdə. Hə, qaz da yoxdur. Belə qısa qapanma da qazın olmamağına əmələ gəlibdir. Bəli. Yəni, qaz olmaq. Plitkada. Plitkada. Düşünün, sağ olun.